Heydər Əliyev Mərkəzində görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın anadan olmasının 100 illiyinə həsr edilən konsert proqramı keçirilib. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Arzu Əliyeva konsertdə iştirak edib. Konsertdən əvvəl görkəmli alim, həkim, Ulu Öndər Heydər Əliyevin ömürgün yoldaşı Zərifə Əliyevanın həyat və fəaliyyətini əks etdirən foto sərgi nümayiş olunub. Heydər Əliyev fondunun təşkilatçılığı ilə hazırlanan konsert akademik Zərifə Əliyev haqqında filmin nümayişi ilə başlayıb. Sonra isə səhnə əfsanəvi Dan Ulduzu instrumental ansamblinin ixtiyarına verilib. Konsertin proqramına Elza İbrahimova, Emin Sabitoğlu, Frəngiz Babayeva, İbrahim Topçubaşov, Oktay Kazımi, Sevil Əliyeva və Tofiq Əhmədovun əsərləri, Dan Ulduzu instrumental ansamblinin yaradıcısı Gülarə Əliyevanın Şüştər muğamı əsasında yazdığı Şüştər rapsodiyası daxil edilib. Konsert bəstəkar Emin Sabitoğlunun Nə Gözəldir Azərbaycan mahnısının bütün müğənnilər tərəfindən birgə ifası ilə yekunlaşıb.